Hoş sabahınız hayır. Ceyhun, sabahınız hayır. Sabahınız hayır olsun. Necəsiz? Ceyhun, niye uzağa getdin ki? Gəl yaxınımıza. Olar. Kameralar sənə rahat çəksin. Space TV tamaşaçılarını salamlayıram. Sizləri salamlayıram. Çok necəsiz? Təşəkkür edirəm. Siz mən biraz səhər yuxusuna çox... Önəm? Yox, oyana bilmirəm. Aha. Axşamlar gecə çox studiyada oluram, səhər biraz yatıram. Ceyhun'un çox simasında böyle güləri sima var. Mən deyirəm də sənə ki, Ceyhun səhər efirlərinə çox uyğun insandır. Yəni amma deyir ki, mən oyana bilmirəm, amma sima olaraq yəni məncə sizdən yaxşı aparıcı olardı ki. Hə vallahi, çünki səhər o bu var da, yəni onu sima olaraq gülən insanlar var. Nə qədər belə kədərli olsalar da sima gülür. Məndən həmişə soruşurlar, Nübarki Fariz bəy, bu pozitiv enerjini hardan alırsınız? Nəyə borcu sayıdır? Denən Nübardan alıram. Göz, Nübar olmayanda da onu deyirdilər. Yo, əslində düz vurulur. Nübar xanımını da həmişə üzülür. Yaxşı, göysi göyümdə əsəbləşdirmiyorum bu səhər-səhər. Yox, Nübarı bütün gün yandı gəldirəcək ki, pozitiv enerji. Nankör. Nübar sənə yaxşı şəkillərini çəkir. Nübar sənə pozitiv enerji ötürür. Çox qəşən şəkillər paylaşmışam. Hamısını mən çəkmişəm. Nübarda. Amma Nübar da paylaşanda mən çəkmişdim yəni. İndi onu soruşacaq idim. Sualı yayındırmayı xayiş edirəm. İlk öncə onu hörmətli aparıcı. Üzr istəyirəm. Vurğulayım ki, ifa elədiyim mahnının bəstəkarı bizim ölməz sənətkarımız, gözəl bəstəkarımız Elza İbrahimova, sözləri Ənvər Əlbəyli. Mən hər efirdə vurğulayıram ki, təki belə musiqilərimiz çox olsun. Çox gözəl. Bugünkü gündə biraz bayağılaşan musiqimiz. Ondan danışmaya. Gəlin öz daha gözəl olsun, düzəlsin. Mən düşünürəm ki, yox, danışmaq əslində lazımdır ki, vallahi. Çünki önəmli var. Artıq gəlin səviyyəli musiqidən danışaq, elə bəsdir, kifayət. Gəlin bir məqamı vurğulayım. Elza İbrahimova dedi Ceyhun. Səhv etmirəmsə, ya may ayının əvvəlində də ya aprel ayının sonunda da Elza xanımın mahnılarından ibarət Heydər Əliyev sarayında konsert keçiriləcək, konsert proqramı olacaq. Bəli. Qiymətlər də çox ucuzdur. 10 manatdan başlayır qiymətlər. Qiymətləri kim ki o musiqi günü, musiqi şölənini yaşamaq istəyirsən, mən özümdə gedəcəm. İfaçılar kim olacaq? Kim ki, kimə ki mahnı bəstəliyib və kim ki repertuarında Elza xanımın mahnılarını səsləndirib, yəqin ki, konsert əməkdaşlıq edib, birlikdə orada oxuyacaqlar. İmkan vermədilər, sualımın cavabını eşitini verir. Çox önəmlidir, mənə də maraqlı gəldi, görürüm ki, Fariz bəy nə sual verir. Sən Allah cavab ver, ürəyim partladı. Həmişə belə güləri simadasınız, yoxsa indi efirə çıxmışsınız deyə bu sevinc var simanızda? Yo, efirə çıxmışam deyə sima... Yəni tamaşaçılara bu pozitivi ötürmək üçün belədir, yoxsa? Bu yaxınlarda bir iki gün olar başqa qonşu bir kanalda aparıcı elə bu barədə sual verdi. Dedim ki, valla, çox həmişə mənə deyilər ki, elə efirdə çox gülürsən, valla, ciddi dayananda da, ne deyim, Allah'a... Yox, mən dedim... Çox şükür olsun ki, Allah tala o simanı verir. Bu, həqiqətən ciddi bir məsələdir və çox yaxşı bir məsələdir ki, Ceyhun, insanın üzündə o gülüş var. Neynə, sən də kədərli olsan belə, bir qəribə bir gülüş var və Ceyhunun simasında, Ceyhunun üzündə o gülüşü həmişə görmək olur. İstənilən efirdə, istənilən telekanalda Ceyhun həmişə gülür. Nə gözəl. Adətən insanlar nədən şikayət edirlər? Şəhərə çıxanda hər kəsin sifətində bu cür bir agresiv bir sima var da. Hamı bir-birinə baxanda belə agresiv baxır və hamı bir-birinə qorxur. İndi onu təklif eləyək ki, doğrudan hər kəs üzündə tərəfsiz olsun. Yenə də ciddi dayanıram, görürüm, alınır yoxsa. Ciddi dayan, Ceyhun ciddi dayan görək gülüş var. Amma Fariz çox önəmli bir məqama toxundu. İndi hamının, düzdür, hamının problemləri var. Valla, bizim də axşam problemimiz olur. Bəzən elə olur ki, nə bilim, ən belə ciddi formada üzüntü yaşayırıq, səhər efirə çıxırıq. Amma insanlarda qəribə bir agresiya var. Küçəyə çıxırsan, yolla gedirsən, birini bilmirsən də birinin ayağını tapdalayırsan, bilmədən birinin sırasına, növbəsinə keçid alırsan. Sanki səni orada belə öldürəcəklər. Əslində, bunu mövzu kimi işləyə bilərik ki, bu agresiyanın səbəbi nəydəndir? Mən bizim binanın alt hissəsində bir market var. Mən deyirəm artıq, inanın, Ceyhun və Fariz, mən deyirəm, adamlar görürəm ki, gülmürlər. O gün oğlana deyirəm ki, siz niyə gülmürsünüz? Belə baxır mənə, başlayır gülməyə. Deyirəm, bax, görsünüz, mən sizə sual verdim, siz güldünüz. Gülümsəyin. Niyə gülmürsünüz? Gülə, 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 aynı var, gülə, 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 gülə. Çox hazır cavab həmkarım var. Maşallah. Bəli, elə bu, həm, belə deyək də, bir nəfərliyə orkestra. Hələ qalmalı da var. Bu əsnada, indi tamaşaçılarımıza görün nə məsləhət verəcəm.
siz de simanızın güleriz olmağını istəyirsinizsə, hər zaman əhvalınızın xoş olmağını istəyirsinizsə, ən ideal seçim yalnız və yalnız Berqa çayı olacaq. Siz Berqa çayı ilə sabahlarınızı açdığınız müddətdə, əhvalınız pozulan anda, əsəbi olduğunuz anda, bir dənə Berqadan dəmləyib içdiyiniz anda əhvalınız maksimuma yüksələcək və özünüzü super hiss eləməyə başlayacaqsınız. Berqanın bir-birindən ləzzətli, ətirli, pür rəngi və xüsusən də ənənəvi çay ləzzətindən bir qədər kənara çıxıb, daha yeni bir təam dadmaq üçün yeni Dream, Feel, Enjoy çay çeşidləri var ki, bu çayların tərkibində təbii meyvə dilimləri var və xüsusən də limon, ətir və limon dadı sevənlər üçün artıq Berqa sizə yeni bir çay təqdim edib, Royal Ceremony adlı və bu çayı içməklə siz artıq əlavə olaraq gedib limon axtarmaq məcburiyyətində qalmayacaqsınız, çünki limon çayın öz içində var. Təşəkkür edirik Fariz bu məlumata görə sənə. Biz səhv etmirəmsə reklamlara ayrılmalıyıq. Bəli. Pərvin xanım. Okey, biz ayrılırıq reklamlara və daha sonra Ceyhunun bir-birindən gözəl, keyfiyyətli mahnıları ilə buradayıq. Bəli.
Bravo. Cem, bu Mehmet Bağır Bağırzadənin repertuarındandır. Allah Mehmet Bağır Bağırzadəyə rəhmət eləsin. Bir çox gözəl musiqilər yaradıb. Elədir. Biz gənclər də. Bu yeni aranjmandan da səhv etməmsə, amma çox yaraşır sizə. Həqiqətən bu ifanı mən o qədər çox sevirəm. Çox gözəldir. Ortadakı da Ceyhuni rəqsi. Ceyhuni rəqsi də. Özüm istəmişəm ki, bu arasında rəqs olur. Amma çox uyğun gəlib mahnıya, həqiqətən ritimlərin. Elə bilir, elə bu belə də olmalıydı. Lada da uyğundur də. Yəni, Cahargah ladındadır o Ceyhuni rəqsi. Ona görə bu mahnı da elə Cahargah ladı üzərindədir deyin, ona görə uyğunlaşıb. Ümumiyyətlə, bu mahnılarda bizim xalq rəqslərinin yerləşdirilməsi var. Mən o qədər o tərzi çox sevirəm ki, çox gözəl görünür. Adam belə necə sümüyünə düşür, qəşəyindir. Ceyhun, sən profesional musiqi ilə məşğulsan və təhsilin də, kifayət qədər təcrübən də buna imkan verir ki, o profesionallığın ön planda olsun. Yeni nələr var? Yəni, bu aralar doğrudan da bir ara elə bil sanki sakitlik, təbii ki, pandemiya var idi, bir ara sakitlik var idi, istənilən musiqiçimizin o əhvalına təsir edirdi bu problemlər, amma geri dönüşün çox gözəldir. Mən hər yerdə səni görürəm və çox sevirəm. Təşəkkür edirəm. Siz sağ olun ki, dəvət edirsiniz. Space TV rəhbərliyi, verilişin rejissorları, kameramanlar, hər biri var olasınız, hər biriniz. Yeni var mı? Yeni, bəli, aranjmanda hal-hazırda 2-3 dənə mahnın var. Biri çox gözəl, hal-hazırda qeyd eləməyəcəm aranjmandadır. İnşallah ki, sizin efirlərin birində təqdim edərəm. Əbülfət Əliyevin repertuarından çox gözəl bir mahnıdır. Aranjmandadır hal-hazırda. Və mənim elə bil ki, bir əvvəl də arzum var idi də, klasik musiqilərdən ibarət mahnılar hazırlamışam. Haradasa bir 10 dənə var musiqi platformalarında. Bugünkü gündə elə çox gözəldir ki, musiqi platformaları geniş yayılıb. Ona görə hər bir orada yayımlanır. İndi yəqin ki, inşallah sabahda biri yayımlanacaq. Emin Sabitoğlu bəstəsi. Sən uzaq yaşılada. İnşallah onu sabahları həm YouTube kanalımda, həm musiqi platformalarında yayınlanacaq. İnşallah, xeyirli uğurlu olsun. Bu klasik mahnılardan birində belə canlı-canlı eşidə bilərikmi? Burada bir parça qısa da olsa. Nə olacaq səhər, səhər? Olar. Biraz canlı-canlı qoy, tamaşaçılarımı dinləsinə, bir feyziyab olsunlar da. Səhər mən ürəyim ağırır, sən musiqiçilərdən elə bir şey istəyəndir. Mən bir musiqiçilərdən... Mən burada bayaqda oxuyuram. Təbii ki, səhər ifasım mənim üçün heç vaxt. Sadəcə olaraq normal yuxu yatıb gələndə mən bir saat heç yatmamışam. Məncə istəməyəcəyim ondan. İfa eləyirəm, amma ki, heç... İstiyayı da qoy qısa biraz. Mən özüm də qoşularam, nə olacaq? Aman səndən. Sən heç, sən çiçək deyirəm oxuyursan, böcək deyirəm oxuyursan, nə deyirəm, deməli bir ara... Çiçək, çiçək, ax çiçəyim, mənələm ömrümə bəzək, ax çiçəyim, çiçək, çiçək, ax çiçəyim, ey ömrümə bəzək, ax çiçəyim. Bu arada Fariz bəyən yaxşı tembri var. Fariz musiqiçidir. Yaxşı lirikdən orada. Tanış eləyim. Deməli, Fariz də eyni zamanda musiqiçidir və profesional musiqi ilə məşğuldur. Bu aralarda yeni-yeni qəşəng mahnıları var. Nə gözəl, nə gözəl. İlk dəfə deyil əslində qarşılaşırıq, amma uzun müddətdən sonra yenidən bir araya gəlmişik və kulistə söhbət eləyərkən xatırladıq bizim keçmiş proqramlarda, yəni də bu verilişin əvvəlində də mən Nübarla söhbət edəndə vurgulamışdım. Müasir Azərbaycan Gənci Verilişində Dövlət Televiziyasının yayımlanan çalışarkən Ceyhun bizim qonağımız olub və bizim oradakı rejissorumuz, hansı ki, düzdür bizim tamaşaçımız qaçan tamaşaçıdır verilişin əvvəlində izləyənlər, mənim o danışdığım hekayədən bəlkə də xəbərsizdir, yeni qoşulan tamaşaçlarımız. Sabahınız xeyir olsun. İndi buradan belə əl edirəm, haradan bilir ki, biz yeni qoşulmuşuq. Biz görürük. Biz kanalı açan kimi hamımızdan xəbərimiz olur. Deməli, orada vurgulamışdım ki, bizə zarafat eləmişlər 1 aprelinlə bağlı rejissorumuz. Dəfələrlə eyni kadrı çəkirək və həmin rejissorumuzun qardaşı... Elçin imiş. Bəli, Elçin. Bəli, rejissorumuz Elçinin qardaşıdır Ceyhun. Hamımız gördüyünüz kimi, maşallah siz də istedadlı insanlar bir ailəyə yığışmışsınız. Həm də daha bir istedadlı qohum əqrəbası var, qohumluq dairəsi var. Bizim dəyərli aktyorumuz Nicatın da. Nicat Rəhimov. Nicat Rəhimovun da. Siz kürəkən, siz... Həmişə qarışdırıram onu, mən Yeznə. Yeznə qayın. Yeznə qayın. Siz Nicat gelin, Ceyhun Nicatın yeznəsidir. Hə, indi isə telefon bağlantımızda. Alo, görək kim var? Görək kim var? Sabahınız xeyir. Sabahınız xeyirli olsun. Kimdən danışırıq?
Samir'dir sizlə danışıram. Samir bəy, sabahınız xeyirlərə açılsın, həftəniz uğurlu olsun. Necəsiz? Sağ olun, sizinlə baxın, sizinlə baxın. Çox sağ olun. İzləyirsiniz yəqin ki bizi. İzləyirik, salamlayıram qonağınızı da. Sabahınız xeyir olsun. Çox xoş oldu. Çox xoş oldu epidə görmək, uğurlar arzuluyram. Təşəkkür edirik. Samir bəy, Nübar həmişə bu sözü testiz deyir, ona görə indi ondan götürmüşəm. Mən əslində heç xoşlamıram bu sözü. Deyir ki, tamaşaçımız qaçan tamaşaçıdır. Yəni, bir müddət baxırlar, 5 dəqiqə sonra gedirlər işdə alınca. Bəli, səhər tamaşaçı olur. Nə vaxtdan biz izləyirsiniz bugün səhər? Baxaq görək, tamaşaçımız. Saat neçədə açdınız televizora? 9-dan. 9-dan açdınız. Hə, biz isə saat 8-dən efirdəyik. Sabahdan 8-dən açar. İnşallah. İlk dəfə, deməli, verilişə başlayanda, ilk mövzunun başlanğıcında Nibar yaxşı xatırı. Əlimi qoyurdum belə, deyirdim, axşam tez yatırsın, səhər tez oyanıb Space TV-ni açırsın ki, bizə baxırsın. Farizin bu, deməli, bir yaxşı mənada təhdidlərini qoyaq bir tərəfə. Samir bəy, Ceyhun bəylə şəxs tanışlığınız var, yoxsa izləyəcəksiniz? Deyici kimi zəng etmişsiniz? Xeyr, xeyr. Sualınız varmı? Sizi maraqlandırır. Sadəcə uğurlar arzulayıram. Təşəkkür edirəm. Çox sağ olun. Haradan zəng etmişsiniz? Oğuzdan. Aaa, nə gözəl. Oğuzda necədir havalar? Hava yaxşıdır. Qarlar əriyib, hər şey yaxşıdır. Hə, dağlarda var, belə amma deyib. Amma havanın temperaturu isti olmaz hər halda. Oğuz bir az soyuq bölgəmizdə. Gün çıxanda isti olur. Yaxşı, normaldır. Bizdən Oğuz'a qucaqda olsun salamlar. Sabahınız xeyirlərə açılsın. Zənginizə görə də təşəkkür edirik, Samir bəy. Və indi isə nəyə keçid edirik? Nəyə keçid edirik? Nəyə keçid edirik? Təqvim rubrikasına keçid edirik. Gəlin təqvim rubrikasını izləyək və sonra isə davam edək. Bugündən kəndlərə söz yayarsan ki, usta əcdahanı öldürmək istəyib. Əcdaha da qəzəblənib onu daşa döndərib. Bu çox çətin işdir hökmdar. Azərbaycanın xalq artisti, teatr və kino aktyoru Əli Yusif oğlu Zeynalov 1913-cü il aprelin 4-də Salyanda anadan olub. O, Bakı pedagoji və teatr texnikumlarını bitirib. Televiziya tamaşalarında maraqlı obrazlar yaradıb. Uzaq sahillərdə, telefonçı qız kimi bir çox filmlərdə aparıcı rolları səsləndirib. İki ömrüm olsaydı, kitabının müəllifi olan Əli Zeynalov 1988-ci il yanvarın 4-də Bakıda dünyasını dəyişib. Azərbaycanın əməkdar artisti, müğənni və aktrisa Ruhəngiz Musəvi 1953-cü il aprelin 4-də Bakı şəhərində doğulub. 1972-ci ildən Mahnı Teatrının, 1974-cü ildən Azərbaycan Dövlət Rəqs Ansamblının, 75-ci ildən isə Dövlət Filarmoniyasının solisti olub. İlk dəfə 1972-ci ildə Həyat Bizi Sınayır filmində çəkilsə də, Baladadaşın İlk Məhəbbəti filmi ilə daha çox yaddaşlarda qalıb. Ruhəngiz Musəvi 2007-ci ildə Azərbaycanın əməkdar artisti Fəxri adından layiq görülüb.
Ne güzel mahnıdır bu Bəli. Ceyhun. Ne güzel ifade. Hal-hazırda 3 hafta olar bu mahnımı təqdim etmişəm. Hə, yeni mahnımdır. Xeyirli olsun. Çox gözəl. Klipi də var. Müəllifi İncəsənət Universitetində bizlə başqa fakültədə oxuyurdu. Qüdrət Əsəd Sözləri Musiqisi. Aranjuman Elvin Musayev və Talih Ağayevə məxsusdur. Klipini de çekmişi Azerbaycan gözel güşelerinden biri olan Lənkəran Masallı ərazisində. Ne güzel. İnşallah yaradıcılığa devam. Musiqi mahnın adını nədir? Qadınım. Qadınım. Ceyhun Həsrət Qadınım yazıb. YouTube'dan dinleyə bilərsiniz dəyərli izləyicilərimiz. Yəqin ki digər musiqi platformalarında da var. Bəli, bəli. Hər birində yayın. Az önce Nübar'la söhbət edəndə biz öğrendik ki, profesyonel musiqi ilə məşğulsuz və musiqi təhsiliniz var. Müəlliminiz kim olub, öyrənmək olarmı? Vokal müəllimim konservatoriyada Samir Cəfərovdan dərs almışam. Xanəndəli yüzürə müəllimim Allah rəhmət eləsin, Ağaxan Abdullayev olub. Valla o illər həqiqətən çox gözəl idi. Diktofon əlimizdə qasırdıq müəllimlərin arxasında. Əfim Rastın bu şöbəsini yazaq, öyrənək. İndi bayaq verilişin əvvəlində qeyd elədiyim kimi, valla indi elə başqa cür olub, indi sənət, valla götürürlər, nə bilim, adi aranjuman, peşəkar aranjuman eləyirsən, o effekt vermir. Hı-hı. Adi, nə bilim, gedir padval aranjumanları, belə deyim də, loru dildə. Bəli, musiqiçi dildə. Çıqqa-çıqqa hint ritimlərindən ki, baxırsan, axşam qoyur, sabah YouTube-a 2 milyon, 3 milyon. Düzdür, bu milyona mən önəm vermirəm. Əsas keyfiyyət, keyfiyyət. Çünki əsas musiqini başa düşən insanlar həmişə qiymət versinlər, o mənim üçün kifayət. Bəli. O süni formada yığılan baxış, süni demeyim də, yəni undulacaq, mən buna süni deyirəm, amma undulacaq. Çünki bəlli bir dönəm mahnıları var da, o dönəmdə okey olur, bəyənilir, wow baxış, amma sonra yaddan çıxır. Ceyhun, siz həm də Şeron qrupunda bir müddət solist kimi fəaliyyət göstərmişsiniz, Şeronun üzlənən biri olmuşsunuz və istəyərdim ki, o dönəmi də bir xatırlayaq. Həqiqətən, belə deyərdim ki, mən elə Şeron qrupunun ən uğurlu illərindən biri idi mən olan ilisi. Məndən qabaq, bilmirəm, Elçin idi çıxan qrupdan, yoxsa Rəşad var idi. O idi, o dedi ki, sənin ya ayağında ruzi var, hər bir ifasının ayağında bir ruzi var. Təbii ki, qrup elə bir şeydi ki, bəli. Mən Şerona Rüstəm Zeynalı dəvət elədi məni, salamlayıram efir vasitəsində də Rüstəm qardaşımı. Bir ay, iki ay çəkmədi, bizə New York payeskası gəldi. Frəngiz Rəqimbekova. Bəli. Estradamızın gözəl siması. Bəli. Bəxt üzüyündə. Bəli. Bəli. O Los Angeles'da yaşayırdı. Biz elədi. Dəvət elədi Brooklyn'də. Bir həftəlik Novruz bayramı şənliyi. Nə gözəl. Sonra gəldik Bakıya. Bir ay yenə keçmədi. Naziri tərəfindən bizi Ukraynaya göndərdilər. Kırımda gözəl bir festival var idi. Vastuşluq bazar. Belə bir. Mən, yəni uğur uğurun dağınca gəlirdi. Mən bəzən studiyaya gedəndə Rüstəmin studiyasına baxıram ki, orada divarda sizin çərçivədə Amerikada olan şəkliniz var. Siz Yaşar Yusuf, digər oğlanı tanımıram, adını xatırla bilmirəm yəni. Zəhd dostum. Və Rüstəm. Baxıram, həmişə çox belə qəribə his adam ki, illər keçib. 9-10-cu illərdə. Bəli, danışacaq yenə də söhbətlərimiz və musiqilərimiz boldu bugün. Reklamlara ayrılaq, qısa reklam fasiləsindən sonra Space Səhərlə qarşınızdayıq. Biz efirdəyik və Ceyhun Həsrət bizim qonağımızdır, musiqili qonağımız. Biz bugün biz kulisdə də çox söhbət edirik, gündəm müzakirə edirik. Mən burada operatorumuzla söhbət edirəm. Bir də görürəm ki, efirdəyik və birdən-birə keçirəm. Bəli, gözlənilməz anlarla doludur bugün. Və bu fürsətdən istifadə edib, dəyərli izləyicilərimiz, bugün həm də gördüyünüz kimi təqvim rubrikası vasitəsilə bir sıra görkəmli şəxsiyyətlərimizi, bizim aktyorlarımızı, sənətçilərimizi biz həm yad edirik, həm xatırlayırıq, onların doğum günlərini təbrik edirik və təqvim rubrikasını izlərkən az öncə mən xatırladım ki, bugün həm də bizimlə bərabər bugünə qədər belə deyək də çiyin-çiyinə bu efiri aparan Elman Bakuvinin həm də doğum günüdür. Elman, səni ürəkdən təbrik edirik kollektivimiz adından. Yaxşı ki, varsan, yeni yaşın sənə xeyirli, düşərli olsun, sevinc dolu, xoşbəxt illər arzu edirik sənə. Öz fəaliyyətində də uğurlar arzu edir təbii ki. Və harada olursan ol, əsas odur ki, həmişə sağlam və sevgi dolu qalasan, əziz Elman. Bəli. Elman Bakuvi, səni təbrik elədi, təşəkkür edirik və əlbəttə ki, Ceyhun Həsrətlə söhbətimizi davam etdirir. Ceyhun deyir ki, mənim ayağım çox düşərlidir, ruzuludur. İndi baxın,
da göre neyin kimi təklif eləyək? Yox, mən deyim də Ceyhun'u ona görə bax da toylara çox çağırın ki, məclislərə çox çağırın ki, həm toydan yaxşı pul götürəsiz, həm də xoşbəxtlik olar. Adam simasında gülüş var. O gəlib oxuduğu toyda gör negativ olar. Olmaz, vallahi olmaz. Olmaz. Ceyhun'un yaşını öyrənəndə də mən birdən-birə belə... Faiz düşdü buradan, masadan belə. Düşdüm, özümü masada attım. Ceyhun neçə yaşınız var? 36 yaşım var. Heç verərdiniz bu yaşı. Yani... Heç verərdiniz bu yaşı Ceyhun'a. Odur ki, gülüş sülhün təməlidir, gülüş həyat qaynağı deməkdir. İnsan həmişə simasında o gülüşü saxlamalıdır ki, həyatı da gözəl olsun. Biz bugün, təbii ki, 2 saat, artıq 2 saat yaxındır ki, danışırıq. Farizin də tövsiyəsi olub. Sən yenə öz çay tövsiyəni et, mən isə Ceyhuna və bizə çay süzüm gəlim. İndidən edək. Səhər-səhər sizə ən xoş əhval ruhiyyəni bəxş eləyəcək. Nəinki səhər, ümumiyyətlə, günün istənilən çağında, əgər əhvalınız gördünüz ki, bir qədər pis olur, nəsə əsəbisiz, bir fikirlisiz, o zaman sizə tövsiyəmiz odur ki, berqa çayını dəmliyin və Berqadan dadın, xüsusilə Berqanın təbii meyvə dilimli çay çeşidləri olan Dream, Feel, Enjoy çayları var və xüsusilə də lap yeni çeşidi var ki, tərkibində limon dilimləri var. Royal Ceremony adlanır bu çay çeşidi, limon sevərlər üçündür məhz bu çay. Siz Berqadan daddığınız anda belə meyvəli, güllü, çiçəkli bir bağa daxil olmuş kimi hiss eləyəcəksiniz. Elə bir bağda da insan əhval rüyəsinin pis olmağa imkanı yoxdur. Odur ki, Berqadan alın, dadın və sevdiklərinizə ikram edin. O da dəm alsın, sonra mən sizə çay süzərəm və əhvalınızı həm də pozitivə kökləmək üçün həftə içi 5 gün 8-10 arası bizə bağlanırsa telefon xətlərimiz də ixtiyarınızdadır. Ki və həmin bu iki saat ərzində bizimlə bərabər xoş zaman keçirməyinizi sizə söz veririk. Bəli. Yəni əlimizdən gələni edəcəyik. Ceyhun, hər bir musiqiçinin ümumiyyətlə musiqiyə profesional olaraq məşğul olmazdan qabaqda uşaqlıqdan bəri televizor izləyəndə, radio dinləyəndə və s. Bir pərəstiş elədiyi sima olur, bir müğənni olur, sənətçi olur. Hansı ki, ona baxırsan, ilhamlanırsan, oxumaq istəyirsən, ondan öyrənirsən. Var idi mi sizə elə? Əlbəttə ki. Kimlər idi? Yox, bir neçələri var. Aha. Təbii ki. Yəni, bugünkü gündə də, yəni ki, sənətkar dediyimiz insanlar. Yəni, mən həmişə elə ustadım Samir Cəfərov, mənim vokal müəllimim. Xanəndəli üzrə müəllimlərdən mənim düzdür, Allah rəhmət eləsin, yarım semestr, bir semestr də olsa mən təhsil almışam, dərs almışam Canəli Əkbərovdan da. Amma belə bu estrada sahəsində dinləyirəm, uşaq vaxtdan da həmişə mən zövq almışam, İlqar Muradov, yəni ki, sonra xanımlardan Flora Kərimova, Brilliant Dadaşova, yəni bunlar bir məktəbdir. Bəli. Yəni bu... Danılmazdır, həqiqətən. Danılmazdır, həqiqətən. Gəncədə konsert verməyi düşünürsən? İnşallah, bəli. Dedik ki, Ceyhun Gəncəlidir. Bəli, mən uşaqlıq ilim Gəncədə, uşaqlıq həyatım Gəncədə keçib, Göygöl şəhərində dünyaya gəlmişəm. Yəni, o ilə 99-cu ildə, belə deyim də, bayaqları vurguladıq ki, mənim ayağım... Ruzilidir, dişərlidir. O il mənim üçün həqiqətən... Ruzilər gəlir, aynı var. Ceyhun gedəndən sonra bizə iş təkliflər gəlir. Mənim üçün çox gözəl illər idi. Yəni ki, müsabiqə keçirildi uşaq musiqi məktəbləri üzrə. Həmən müsabiqədə laureat oldum, birinci yerə çıxdım. Müsabiqənin də jürisində gözəl sənətkarımız, Allah rəhmət eləsin, Süleyman Ələskarov, Kəman Səifov. Bunun səhvələrinin birində qeyd etmişsən. Bəli, onu qeyd eləmişim. Mən xoşbəxt insanam ki, hər efirdə onu deyirəm ki, yəni mən xoşbəxt insanam ki, belə bir şəxsiyyəti görmüşəm və belə bir şəxsiyyətin xeyir duasını almışam. Çünki mənim üçün bəsdir. Mən sabahsı gün efirlərdə populyar olsam da, olmasam da, bu insanı mən xeyir duasını əlimdən tutub məni Respublika Sarayına, sonra Şixəli Qurbanov adına, Muska Mediada müsabiqənin konserti keçirilirdi, ora çıxardıb Süleyman müəllim. Yəni, bu mənim üçün həqiqətən hər bir şeyin böyük uğurudur. Hər bir musiqiçinin, müğənninin xüsusən də xəyalları olur, hədəfləri olur. Sualın orta yerdə aynada itdi. Gəncədə konsert verməyi deyirdim. Sual vermişəm, mən? Bəli, mütləq, inşallah. Gəncədə Filarmoniya yenidən qurulubdur, çox gözəldir. İnşallah. Arzumdur, niyə də yox? İnşallah. Salamlayıram buradan da Gəncə Basar zonasını, Göygöllüləri, hər kəsi. İnşallah eləyəcək. İnşallah, parçası da özüm olacam. Olacaqsan, mən də gələcəm. Elədi qadan.
Ya da o sualı, bir de keçirəməz sualı var. Sən danışa bilmirsən gənc ləhcəsində. Məndə qarışır hələ bir-birinə. Deməli, amma inanılmaz şirin ləhcədir o gəncəllər. Gəncə də oradan çox adamın şirin. Adamın söz nə? Hə, hə. Belə... Şirinlər belə deyək. Şirinlər buyurlar ki, al, aldıq sən. Qadan alımın biri 5 qəpik. Belə deyək, xüsusən də məsələn, mən elə bir insan, bizdə, bizim bölgədə ümumiyyətlə elə şirin sözlər yoxdur, qadava alın, yox, sizdə yoxdur. Alın və s. belə sözlər yoxdur. İndi gedmişəm gəncəyə, görürəm ki, aha, 2 dəqiqədən bir kimsə mədə qadava alın. Alın. Ay, belə gəlir, elə bilirəm ki, mənə özəl olaraq deyirlər də, bir də görürüm ki, hamı ilə bu cürlə, elə məhsul dedim, ay, da, dedim, mən də sevinmişdim ki, mən bu qədər sevgi ilə, sən demə, bu gəncəllərin ümumiyyətlə dilində var da bu sevgi yolu sözlər. Onları fərqləndirir, bəli. Onu deyirdim ki, buyur. Hər bir musiqiçinin, müğənninin ümumiyyətlə o xəyalları olur da, hansı ki, gözlü imanda arzular olur ki, bax, mən özümü bu səhnədə görmək istəyirəm və yaxud ki, bax, belə bir layihə eləmək istəyirəm. Varmı hansı ki, bax, belə bir hədəf qoymuşsunuz qabağınıza ki, bax, mütləq bunu istəyirəm, olun və buna çatanda mən deyəcəm ki, hə, mən istədiyimə nail oldum. Bu konsert layihəsi ola bilər, bu hansısa bir səhnədə çıxış eləmək ola bilər, bu hansısa bir musiqinin ifası, klip ola bilər, bilmirəm də, indi bu sizdən asıldı. Yox, elə çox gözəl vurguladınız, yəni elə o illərə gəlib çatmışıq. Çünki arzum idi həmişə ki, klassik bəstəkar mahnılarından ibarət albom şəkildə belə təqdim edeyim və bu yaradıcılığımı davam edəcəm, inşallah. Bir ara həvəsdən düşdüm ki, mən misal üçün Hüseyin Ağa Hadiyevin repertuarına həmişə dinləmişəm, qulaq asmışam, onun mahnılarından ifa eləyərəm, effekt verməz. Hı-hı. Təbii ki, bugünkü günlə bağlıdır, bəli. Çünki zövqlər tamam dəyişibdir. Gülağa Məmmədov, Elmira Rəhimova çox gözəl mahnılar ifa ediblər. Yəni, amma yenə də bu janrda davam yaradıcılığa. Aha. Həmişə davam eləməli. Musiqi sənəti elə bir sənətdir ki, yəni son ana təbii qədər ki. Həmişə davam eləməlisən, öz üzərində işləməlisən. O günkü özünə dedin ki, mən beləyəm, mən eləyəm, bil ki, orada da tükəndi hər şey. Cehun, olmaz. Uşaqlardan kimsə, yəni öz övladlarınızdan, kimsə, kim hansındasa o, bu musiqi yolunun qığılcımını görürsünüzmü? Allah bütün evladları qorusun, amin. Saxlasın. Bəli, görürəm, ən... Balaca evladım, Muhammed, 3 balam var, Allah bütün balaları saxlasın. Amma sonuncunun 3 yaşı olacaq, onun həqiqətən də musiqi duyumu çox möhtəşəmdir. Hı-hı. Tam danışa bilmir, amma melodiyanı o dərəcədə gözəl not-banot çatdırır ki, hər bir yer sadəcə olaraq melodik şəkildə bildirir. Hı-hı. Də sözlərini elə belə oradan-buradan deyir İnşallah əgər o fitri istedadı da Allah Taala əgər verirsə o istedadı, onun qarşısını kəsmək olmaz. Bəli. Doğru. Bax çox düzgün yanaşma. Mən çox əsəb oluram, sinir i̇stəyir oluram. İstəyir qız olsun, istəyir oğlan olsun. O olmaz. O, çünki doğru. Onu Allah Taala veribsə onun gözəl səsi, əbii ki o hansısa bir nə bilim belə brilliant deyim, ya nəsə bir şey deyim, yəni bunu ya, məhv edirsən də olmaz. İstedad ümumiyyətlə hansı olursa olsun istedad növündən asılı olmayaraq bir insanın ki bir sahədə istedadı varsa onu əlindən almaq, qısıtlamaq məncə heç kimin haqqı deyil. Haqqı da deyil, deyil belə olmaz. Olsa haqqı əlbəttə deyil. Ki, onsuz da mən bir söz deyim, o qısıtlansa belə o bir müddətdən sonra o özü sərbəstliyi əldə edəndə mütləq şəkildə o gəlib çay necə ki öz axarını tapır, o da gələcək yenidən bu sənətə doğrudur. Çıxacaq. Bax bəzi müğənnilərimiz deyirlər ki, efirlərdən onlara sual ünvanı, mən istəmərəm ki mənim övladım müğənni. Niyə istəməli? Onda siz niyə məşğul olursunuz bu sənət əgər? Mən çətindir, çox üzr istəyirəm. Həqiqətən indi bu sahədəyik də indi bilirik ki, bu musiqi sənəti həqiqət çox çətin bir sənət. Çət, amma i̇ndi, sevgi var axı. Sənətə sevgi var. Sənət sahəsi həqiqətən çox sənət. Siz musiqi kimi müğənni kimsə qadağa qoyulsa, siz başqa bir peşədə çalışa bilərsiniz. Yox, çox çətin. Alın, görürsüz sizə ağır uşaqlıq illər çətin gələcək. Ona görə musiqiçi musiqi ilə məşğul olmalıdır. Müəyyən mənada bəzi bu çətinlik deyəndə fiziki çətinlikləri nəzərdə tutmuruq. Əminəm ki, mənəvi çətinlikləri var. Çünki insanın digər sahələrin də özünə məxsus istər kollektivdə, istər böyük bir, nə bilim, bank sahəsində çalışan insanların da maliyyə sahəsi olsun, hamının çətinliyi var. Amma incəsənət sahəsi, bu sözümə görə məni bəlkə də qınayarlar, bilmirəm, bəlkə də qınamazlar. İncəsənət sanki böyük bir qurdular süfrəsidir, qurdular məclisidir və sən orada həyatda qalmalısan, ovçu, ya ovçusan, ya ovsan, o çünki populyarlıq, onu balansda tutmaq elə sahədir ki, bir saatin, yox, bir dəqiqənin içində vau, wow, populyar ola bilərsən,
ya da wow popülarsan bir dəqiqənin içində yerə düşə bilərsən. Bu çox ciddi ve çətin balanslaşdırma istəyir insanlar. Əslində hər sahədə bu belədir məsəl deyim. Amma sadəcə incəsənət insanların qarşısında olduğu üçün var. Bəli, cəmiyyətin belə düşüncəsi birdən-birə yüksəlib enə bilər. Necə ki Zelenski müharibəyə başlamazdan qabaq hamılığa qoyurdu ki, aktyordu. Bu nədir? Şitliklər eləyir, rəqslər eləyir, kapronlar geyinib, nə bilim görmüsən də o videolarını. Hamılığa qoyurdu. Deyirlər ki, bax Zelenski gəldi, müharibə oldu, belə oldu, amma müharibədən sonra yani irəliləyən dəqiqə birdən-birə bütün dünyanın ən favori liderlərindən birinə çevrildi Zelenski. Ona görə də yani, kütlə düşüncəsinə görə də gərək sənətçi hərəkət eləməsin. Sənətçi öz yolunda. Mən kütlə adlandırmazdım Faris. Bu bizi var edən, yəni bizi var deməyim də bu burada saxlayan insanlar var da. Yox, yox, mən elə düşünmürəm. Yani, mən düşünürəm ki, sənətçi özü öz hesabına yüksəlir, özü öz hesabına enir. O qiyməti verir. İzləyici verir qiyməti. Yenə də hər şey sənətçinin öz əlindədir. Sənətçinin əgər belə deyək də çox böyük təsirlə daha doğrusu kütlənin təsirinə görə sənətçi şəkil almağa başlasa, o sənətçiyə heç vaxt sevgi və hörmət təbii dediyi o bayağılaşmaya gətirib çıxarır. Bəli. Sənin öz fikrin olmur, sənin öz düşüncən olmur. Məni sevsinlər deyə mən belə oxuyum, məni sevsinlər deyə belə geyinim. İnan sevilməyəcək. Sevilməyəcək. Bir müddətlikdə o. Bəli, yalanan bir iki gün belə alqışlar sonra maraqsız olacaq və keçəcək növbət sənətçiyə. Biz nəyə bənzədik? O belə aparıcılar var, imkan vermirlə qonaq danırsa. Biz bura harda gəldik? Yaxşı, övladdan söhbət düşmüşdü ki, yəni sakit adamdır, maraqı var və dəstəkdir. Həqiqətən də bu addımınızı alqışlayıram. Doğrudan da əgər övladın musiqiyə, incəsənətə maraqı varsa, çətin belə olsa ona dəstək olma, əksinə ruhlandırmaq, düzgün istiqamət özüm də təbii ki, kömək edəcəm. Özümün əziyyət çəkdiyim hansı bir illər olubdur. O illəri eləyəcəm ki, hə, onları ucu bilirəm ki, hansı formada nə etmək lazımdır. İndi bir məsələ var. Bir məsələ var. Deyir ki, mənim ayağım ruzuluydu. Mən Şerona qəşəng pullar, tədbirlər qazandırdım. Mən Şeronun qapısını New York'a qədər açdım. Bütün günü səfərlərdəydim. Bəs niyə ayrıldınız? Aranjım. Nə üçün ayrılmışsınız Şerondan? İndi danışın. Bax, elədir. Bizim Paris elədir. Yox, vallahi. Nə baş verirdi orada? Yəni, Rüstəm, Rüstəm dünya yaxşısı insandır. Gözəl insandır, dostumuzdur, əziz qardaşımdır. Abidir, abi. Valla, Şerondan mən heç nəsiz belə, sadəcə olaraq, hər bir... Vaxtı gəldi, çatdı. Vaxtı gəlib, çatdı da. Sən gözlədə, sən nə olub? Sən space səhərsən. Yox, düşünürəm ki, danışa-danışa ki, görüm nəsə olub ki, mən ayrılmış. Amma heç bir şey olmuyor. O bir misal var, onu vurgulayım ki... Yəni, hamı qrupda oxuyandan sonra, bəlli bir ildən, müddətdən sonra ayrılmalıdır. Onu qoca yuxun disində, görə nətər ayrılıb. Sən niyə deyirsən? Bir imkan bir danışsın da uşaq. Kömək edirəm də, dostuma. Eləmə ki, sən mənə kömək elə. Yox, ümumiyyətlə, yəni... Rüstəmlə çox gözəl yolçuluğumuz olub. Mən fikirləşirəm bayaqdan danışa-danışa ki, görüm nəsə bir şey aramızda, nəsə bir şey baş verib ki, mən qrupda işləməyim, belə çıxım. Yox, valla, hər şey çox gözəl olub. Hə, mən artıq Şeronda yoxum. Yox, ümumiyyətlə, mən Şeron qrupuna dəvət alanda belə, yəni mən qrupda sənətə başlamamışam. Nübar xanım başqa bir verilişdə olanda... Bizim dördün ağında. Dördün ağı verilişində. Yəni, orada da qeyd eləmişəm ki, mən 99-cu ildə Azərbaycan musiqisi, muğamlar, təsniflər bunları ifa eləyəndə bəzi bugünkü heç qruplar heç biri yox idi. Bana bunu etiraf eləyək ki, qrup həmən mən bugünkü gündə Şeronda ifa eləmişəmsə də Şeron 2003-cü ildə yaranıb. Yox, təbii ki, yəni. Amma mən o illər, yəni ifası olaraq, yəni mən öcə öz üzərimdə işləyirdim, yəni musiqilər, ifalar. Ondan sonra qrupa dəvət aldım və orada da yaradılımı o illər ərzində o forma davam elədim. Təbii ki, qrupun da çox çətinlikləri var. Çünki orada tersiya ifalar var, kvarta ifalar var. Yəni ki, 3 səsli, 4 səsli, 2 səsli ifalar var. Yaxşı ki, Ceyhun, sənətdəsiz, ya qrupda, ya qrupsuz. Əsas odur ki, Azərbaycan musiqi sahəsində Ceyhun həsrət var və onun da öz imzası var. Biz də təşəkkür edirik səhər-səhər bizimlə bərabər olduğunuz üçün bu xoş söhbətə görə, güləri simaya görə və əlbəttə ki, bir-birindən gözəl ifaları görə daha bir ifamız olacaq. Və bu ifanı da qeyd edeyim ki, Allah bütün evi böyüksüz eləməsin. Babalara aid bir mahnım var.
Allah bütün babaların canını sağ eləsin. Dünyadan köçənlərində Allah rəhmət eləsin. Bəli. Musiqisi İlham Kazımov, sözləri İlham Kazımov. Bəli, babalara həsr olan mahnını ifa eləyəcək Ceyhun Həsrət. Mən isə sizinlə sağollaşmazdan öncə xüsusilə üzərimdəki geyimə görə, pencəyə görə bu şıq Rodrigo geyim mağazasına təşəkkür etmək istəyirəm. Siz də öz geyimlərinizi yeniləmək üçün, qardirobunuzu bahar rənglərinə bürümək üçün mütləq şəkildə Rodrigo'ya müraciət eləyin. Müxtəlif mağazaları var, müxtəlif məkanlarda. Odur ki, çox güzəşli şərtlərlə bu cür şıq, dəbli geyimlərə sahib olarsınız. Təşəkkürlər, Rodrigo. Sabah görüşərik yenidən. Sabahınız xeyir olsun. Sabahlarınız xeyir açılsın.